Salam dəyərli izləyicilərimiz, hörmətli xanımlar və cənablar. Sabun Çəmlakdan hamınızı salamlayıram. Sabunçuda, bazara yaxın olan ərazidə 3 otaqlı, səliqəli, səhmanlı, zövqlə təmir olunmuş həyət evini çəkib sizlərə təqdim edirik. Az öncə gördüyünüz evin geniş qonaq otağı idi. Bu isə zövqlü bir yataq otağımız. Qeyd etdiyim kimi ev ümumilikdə 3 otaqdan ibarətdir, geniş otaqlardır. Bütün otaqların pəncərələri qaydasında. Bu isə növbəti ikinci yataq otağımız. Evdə gördüyünüz əşyaların 90% qiymətə daxildir, yalnız elektronik əşyalardan başqa. Mətbəximizdir, mətbəx mebeli yeni yığılıb, səliqəli, səhmanlı, təmirli. Mətbəxdə gördüyünüz əşyalar da qiymətə daxildir. Yalnız elektronik əşyalardan başqa, yüngül sanitar qovşağının və əşya otağının kosmetik təmirə ehtiyacı var. Evin geniş həyətyan sahəsi var. Evdən əlavə 1 sota yaxın həyətyan sahəsi var. 204-ün yolunda yerləşir. Bazara bir dayanacaq məsafədədir. Əsas yoldan dayanacaqdan 100-150 metr məsafəsi var. Qiyməti 56 min manatdır. Bu da evin həyətyan sahəsi, qiymət sondur. Bu qədər.